Bicoklar. Deyirsən nə geniş adamsan. Bəli, genişəm. 30 il səbr elədik, gördün, anasını ağlatdıq erməndən. Nə sigaret çəksin, deyib, kempör çəkin. Sonra başqa. Erməni sən elə. Ermənin anasını ağlatdıq, indi bu səfər sənin bacının nömrəsidir. Sən növbəsidir, bacını gəlib gözün qabağında mələdəcəm. Sən də baxıb suxoy vurarsan. Bildin, peysər. Yazma, eşitmə, bacısının qeyrətini. Bacı, bir var bacı, var bacı. Səninki bacıdır, bacı başqa şeydir, bacı müqəddəsdir. Səninki bacıdır, o deyir, nə qəşəng bacıdır, bacı. Səninki bacıdır, bacı. O bu köhnə hərbiçilərdən soruş, bacı ilə bacının fərqini izah eləsin. Səninki bacıdır, bacı. Amma bacı da olsa Serafino boynu yoxun, üzünüzü ağ elədikdə, gedin bugün heç olmasa bizim zəfər bayramımızı qeyd eləyin, gedin minnətdar olun, əziyyət çəkənlərə, bir gedin. Qeyrətiniz yoxdur, heyvan olub kəsə bilmirsiniz, bir qapıdan bir töyöqdə xoruzsa da kəsin, bu hərbiçilərə, deyin, canımız qurban olsun bu hərbiçilərə, bu itirilmiş qeyrətimizi, namusumuzu bərpa elədilər buraya. Qarabağdan qaçıb gəlib Bakıdan ev almaq şərt deyil, qeyrət deyil. Biraz kişiliyiniz, mənliyiniz olsun. Sizin kimi tülkü kimi onun pulunu saymıram ki, filan kəs filan şeyi aldı, filan kəsin filan qədər pulu var, filan kəs belə niyə zor yaşayır, mən axı şərəfsiz uğraş peysər işləyə bilmirəm, niyə işləmirəm? Sən prosto işləmək istəmirsən, sən çaqqalsan, çaqqal.